Yusifov Natiq Əzizullah oğlu Dədəli kəndinin 4 şəhidindən biridir. O, 9 oktyabr 1973-cü ildə Xaçmaz rayonu Dədəli kəndində anadan olmuşdur. 1980-1990-cı illərdə Dədəli kənd tam orta məktəbində orta təhsil almışdır. Natiq Yusifov 1991-ci ildə keçmiş Sovet ordusunda hərbi xidmətə yollanmış, lakin SSR-nin dağılması səbəbindən xidmətini yarımçıq qoyaraq vətənə dönmüşdür. Bu, 1992-ci ilə təsadüf edirdi. O ərəfələrdə xain erməni hərbi birləşmələri o vaxtki səriştəsiz hakimiyyətin yaratmazlığından istifadə edərək ard-ardınca bölgə və rayonlarımızı işğal edirdilər. Hərbi xidmət yarımçıq qalan Natiq Xaçmaz hərbi komissarlığına gedir. Vətənin dar günündə döyüşən orada xidmətə davam etmək üçün ərizə yazır. Çox keçmir, Natiq Yusifovun sorağı Ağdərə, Ağdam bölgələrindən gəlir. Döyüşdən döyüş atıldıqca Natiq püxtələşir, təcrübəli döyüşçü olurdu. Natiq və 3 əsgər yoldaşı Ağdam rayonunun Mərzli kəndində yerləşən strateji əhəmiyyətli posta keşik çəkirdilər. Qəflətən erməni yaraqlıları həmin posta hücuma keçirlər. Bu qeyri-bərabər döyüşdə 1993-cü il yanvar ayının 7-si Natiq və 2 əsgər yoldaşı qəhrəmanlıqla şəhid olurlar. Natiq Yusifov doğulub boya başa çatdığı Dədəli kəndində Dədəli kənd qəbirstanlığında torpağa tapşırılmışdır. Allah rəhmət eləsin.